Mayın 25-də bütün müavinət təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardımlarının ödənilməsi nəzərdə tutulub. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Xatırladaq ki, mayın 8-ə qədər Bakı və Abşeronda, e, eləcə də Sumqayıtda, mayın 16-da isə Respublikadır digər rayonlarda pensiyaların, eləcə də Güc Nazirliyinin təqaüdlərinin pensiyaları tam ödənilmişdir. Bir daha bütün pensiya müavinət və təqaüd alanları nəzərinə çatdırırıq ki, vaxtı bitmiş bank kartları avtomatik olaraq 10 il müddətini uzadılmışdır. Yalnız kart itirildikdə, zədələndikdə və ya digər səbəbdən istifadəyə yaraşsız olduqda müvafiq bankın istənilən filialına yaxınlaşaraq yeni kart əldə etmək mümkündür. Həmçinin kart istifadəçiləri və ya ni vaxtı bitmiş kart istifadəçiləri e, kartı xarici istifadə etmək istəyirlərsə, o zaman da ya, banka yaxınlaşaraq Yeni kart elde etmelidir.